Bizə yeni qoşulan tamaşaçıları bir də salamlayırıq və xatırladaq ki, bugün elmdə olan elmin problemləri və elmdə olan əsas ciddi problemləri müzakirə edirik. Mən biraz əvvəl proqramımızda müəyyən sosial məqamlara maaş məsələsinə toxundum. Mən istəyirəm, bir kiçik araşdırmamız var idi, onu diqqətinizə çatdıraq. Deməli, Azərbaycan Milli Elmlər Akademiyası sistemində işləyən böyük elmi işçilərin aylıq əmək haqqı 235 manat. Elmi işçilərin 185, kiçik elmi işçilər 163, böyük laborantlar ayda 137 manat, laborantlar isə 117 manat maaş alırlar. Yəni, bu maaş vəziyyətləri budur. Yəni, 235, ən yüksək maaş 235 manat. Yəni, mən növbəti bir sual, bəlkə də bir-birinə bağlamaq məqsədim yoxdur burada. Amma başqa bir sualım var. Niyə bayaq müzakirə elədiyi bir tərəfə? Bəs gənclərimiz, indi xanım gələn alimlərdən bir neçəsi var xanım kimi gəliblər. Bəs niyə gənclərimiz həvəssizdir bura gəlməyə və istəmirlər? Gələnlər də bax xanım kimi müəyyən peşmançılıq çəkirlər, müəyyən təəssüf keçdik çəkirlər. Niyə bizim gəncliyimiz daha çox hüquqşünas olmaq istəyirlər, həkim olmaq istəyirlər, polis olmaq istəyirlər, amma alim olmaq istəmirlər? Siz, mən bu məsələ bir daha aydınlığa gətirim. Deməli, gənclərin elm qapısını açması üçün, yenə deyirəm, ali təhsil ocaqları böyük rol oynayır. Bizdə elminə, elmi praktiki araşdırmalarla praktika arasında, istehsalat arasında böyük bir uçurum var. Yəni, istehsalatla elmin əlaqəsi çox zəifdir. Məsələn, digər ölkələrdə araşdırsaq, hətta bu MDB ölkələrinin bəzi, məsələn, Ukrayna, Belarusiyada və buralarda necədir? Kafedralara, qabaqları SSRİ dövründə də belə idi, kafedralarda təsərrüfat hesablı mövzular vardı, elmi mövzular vardı. Bunlar xoz temalar deyirlər də, rus dilində desə. O xoz temaların hesabına bütün orada elm həm oradan başlayırdı, müəyyən bir elmi nəzəriyyələr başlayırdı və s. Eyni zamanda da orada o müəllimlər əlavə oradan pul da alırdılar, əmək haqqı alırdılar. Və onunla da belə gəncləri həmin o elmə cəlb edirdilər orada. İndi bu günləri bizdə heç bir, mən universitetdə deyə bilmərəm ki, hansısa istehsalat, məsələn, kərpic istehsal edən, ya sement istehsal edən və ya hansısa bir dəmir, bir metalla bağlı bir emal edən bir zavodların biri bizim universitetlərin kafedralarına müraciət edir ki, gəlin burada hər hansı bir texnoloji prosesin təkmilləşdirilməsi üçün elmi iş aparaq və sizə də bu qədər istehsalatdan bu qədər vəsait ayırıq. Və bu olmadığına görə gənclər də onu uçurum qarşısında qalırlar. Yəni, gənclər gəlirlər, təhsil alırlar. Təhsildən də çıxıb gedirlər istehsalata da artıq elmə girə bilmirlər. Çünki elm, yenə deyirəm, elmin qapısı təhsildən başlayır. Təhsil kafedradan. Məsələn, müəllim yaxşı sual verdi. Elm nədir? Elm bizi ətrafımızı dərk etmək üçün, müəyyən etmək üçün qeyri-müəyyənliklərə aydınlıq gətirmək deməkdir. Yəni, biz indi bu günləri təbiətin qanunlarını araşdırırıq, bu günləri etik normaları, sosial problemləri, insanın daxili, xarici təbiətini öyrənir. Məsələn, biologiyanı öyrənir, fizikanı öyrənir və s. digər elmlərdə məhsullar çoxdur. O məhsulları azaltmaq istəyirik. Amma bu, da ömrü boyu, bu tarix boyu olub və olacaq da. Bunun artıq müəyyən bu elmi nəzəriyyədir və onun nəticəsi heç də demək deyil ki, müsbət olacaq cəmiyyət. Onun nəticəsi ola bilər, müsbət olsun cəmiyyət üçün. Onu, məsələn, buxar maşını kəşf elədilər, onun nəticəsi müsbət gətirdi. Amma atom bombası kəşf eləməyə, o heç də deyil, cəmiyyət üçün müsbətdir. Ona görə də, məsələn, biologiya elminin nəticəsi istəmək demək deyil ki, genetik modellərlə, genetik kodumuzla müdaxilə etməklə biz müsbət nəticə alacaq, almayacaq cəmiyyətdə. Bu hələ özü də bir böyük problemdir. Ona görə, mənim sözümün mənası ondan ibarətdir ki, insanın, yəni gəncin elmin qapısına gəlib çıxmağa imkanı yoxdur. Yəni, ona şərait yaradılmır ki, o gəlsin, açsın, qapısın, girsin ona. Agiyə Naxçıvanlı millət vəkilimiz telefon xəttindədir. Alo, eşdirik, Agiyə xanım.
Alo, Agiye Hanım, hoş gördük sizi. Biz bugün programımızda elmin problemlerinden danışırıq ve bizim burada genç bir alimimiz var ve biraz evvel sosyal meselelerden ve alime verilen cemiyetin değeri meselesinden danıştık, biraz şikayetlendik. Mən istəyərdim ki, Vəfa xanım özü birbaşa, o dedi ki, mən çox istəyərdim ki, burada bizim milletvekillerinden kimsə olsun və mən sualımı, səsimi olaraq çatdırım. İstəyərdim Vəfa xanım birbaşa sizinlə əlaqə saxlasın. Buyurun Vəfa xanım, AG xanım sizə eşidir. Buyurun, buyurun. Mən çox özür istəyirəm, mən indi Şəki, Oğuzda tədbirlərlə bağlı bu regiondayam. Ona görə də fürsətdən istifadə edib həm Şəkillər, həm Oğuzlar adından hamınızı salamlayıram. Və sizin sualınızı dinləyirəm. Aha, buyurun, dəfələn. Çox sağ olun, biz də sizi salamlayırıq. Agiye xanım, sizə bir konkret sual vermək istəyirəm. Siz bilirsiniz də, bizdə var elmlər namizədləri, doktorlar, müxbir üzvlər və həqiqi üzvlər. Bəli. Akademiyada. Bəli. Və siz çox gözəl bilirsiniz ki, elmlər namizədinə, elmlər namizədi olduğuna görə 30 manat verilir pul. Elmlər doktoruna 50 manat. Bəli. Amma müxbir üzvə 850 manat və həqiqi üzvə 1250 manat səhv eləməlisin. Və mən çox sizdən xahiş edərdim, siz mənə izah edəsiniz. Burada hansısa bir qanuna uyğunluq siz görürsünüzmü? Və siz mənə deyə bilərsiniz ki, nə üçün bu dəfələrcə, 30 dəfələrcə fərq ola bilər? Mən demirəm ki, akademiklara az verirlər. Bu akademiklik zirvə ən uca zirvədir, ondan da ucası yoxdur. Yəni, onlar ondan da çoxuna layiqdirlər. Amma bilirsiniz, hansısa bir qanuna uyğunluq olmalıdır da, 1200 manatın qabağında 30 manat nədir və yaxud 50 manat nədir? Heç olmaz, siz düşünsünüz, hər dəfə deyirlər ki, siz bunu müzakirə edəcəksiniz, çalışırsınız, deputatlar. Yəni, çox... Sizdən çox inciliyim var mənim özümün. Siz millət vəkili olaraq, yəni sizin isimanızda çoxsuna deyirəm. Yəni mən təkcə sizinlə yox, çox deputatlardan görüşmüşüm. İnandırım sizə elə deputatlar olub ki, müraciət etmişəm ona. Mən elə gəlib ki, belə baxmışam ki, ikimiz də Azərbaycan dilində danışırıq da. Amma bir an mən elə gəlib ki, biz başqa-başqa dillərdə danışırıq. Dinləyək Agiye xanımı. Buyurun Agiye xanım. Başa düşdüm, mən sizi başa düşdüm. Əvvələ... Əlbəttə ki, bir qanun uyğunluq olmalıdır və şübhəsiz ki, Milli Məclisin faiz sesiyasının gündəliyinə elm və təhsillə əlaqədar iki məsələ düşübdür. Yəni, bu qanunlar müzakirə olunacaq, yəqin ki, bir fikrə millət vəkilləri və ictimaiyyət gələcəkdir. Ancaq mən sizə tam səmimi deyim ki, elmlər doktorundan, yəni namizədlə, vitib hüququ... Ən yüksək rütbəni eyniləşdirmək olmaz o mənada ki, siz özünüz bilirsiniz və biz də bilirik ki, indi elmlər namizədi olan, yəni siz deyən yeni dildə namizədlərin çoxsunun işi kim tərəfdənsə yazılmış və mən çox vaxt apayent oluram, çox qeyri-ciddi hazırlanmış sənətlərdir. Dinləyə, Agiye xanım, bitirsin. Amma həqiqi üzvə gəlmək üçün o doğrudan öz beynini işlədir, zəhmət. Orada çox nadir halda insanlar gəlir çatır və onlar mənə elə gəlir ki, o maaşa və ondan da yüksək maaşa layiqli insanlardır. Agiye xanım, onda siz bunu bir nəzarət edməlisiniz. Bu da sizin günahınızdır, mən belə fikirləşirəm. Siz bir millət vəkili olaraq, siz bizim xalqın nümayəndəsisiniz. Əgər biz elm, sizin şübhəniz varsa mənim elmlər namizədliyimə, siz bunu nəzarət edin, bir komissiya yaradın. Seçin ki, bu elmlər namizədi elə 30 manata layiqdir, bu elmlər namizədi isə 500 manata layiqdir. Elsiz publikasiyalarıma baxın. Mən bütün konferanslarda da çıxış edirəm, mənim publikasiyalarım da var. Sizin necə şübhəniz ola bilər? Onun üçün dövlət tərəfindən yaradılmış prezidentin ali atistatı komissiyası var ki, onun birbaşa vəzifəsi bunlara ciddi nəzarət etməlidir və həqiqi insanlara o diplomu verməkdən ibarətdir onların işi. Ona görə hərə öz işini görmüş olsa öz postunda. Mənələ ki, cəmiyyətimizdə heç bir problem olmaz. Mən üzr istəyirəm, ali atistatsiya komissiyasında bugün işləyənlərin özünü atistatsiyadan keçirtmək lazımdır. O mənim funksiyama daxil olmur. Bəli. Mən o barədə heç biri sizin sualınıza cavab verə bilmərəm. Ancaq mən ümumiyyətlə fikirləşirəm ki, cəmiyyətdə əl xüsusda elminə məşğul olan insanlar sözün əsr mənasında elminə məşğul olmalıdır və hansısa bir qurum onların bu işinə nəzarət etməlidir. Mən güman edirəm ki, bu elminə və təhsillə qəbul olunan
qanunlarda yəqin ki, bu öz əksini tapar. Aqey xanım, amma ümid var olaq ki, ən azından bu alimlərin sosial məsələləri, bu xanımın dediyi digər məsələlər gündəmdə olacaq və müzakirə olunacaq. Şübhəsiz ki, cəmiyyəti də bu çox narahat edir. Bu barədə tərgin. Təşəkkür edirik Aqiyə xanım sizə. Sağ olun, çox sağ olun. İclası tələsdiyi üçün biz çox saxlanırıq. Bu boyu da fərqin özünün olmağı bir daha ona gətirib çıxarır ki, kim maddi durum cəhətdən, yenə deyəcəklər maddi durum deyirəm, söhbət odur, kim maddi durum cəhətdən güclüdürsə, uşağına mı, qohumuna mı, qəşək maya qoyur, seçkilərdən keçirir, onu müxbir üzv də eləyir yeri gələndə, onu akademiyanın akademiki də eləyir ki, qoy mən olmayanda onun bu qədər maaşı olsun. Yenə də burada elm qalır qıraqda. Sizin qan eləmədi Aqiyə xanım cavabı. Yox, mən qan eləmədim. Aqiyə xanım, Aqiyə xanım özü çox yaxşı bilir, hər halda özü də deputatdır. Son vaxtlar müdafiə edənlərində bir tendensiya var. Deputatlarımızın hamısı fəlsəfə doktoru olur, hamısı fəlsəfədən müdafiə edir. Özü çox sürətlə, hər halda onların çıxışlarına da qulaq asırıq və çox təəssüf, bəlkə də mən bunu təəssüf hiss elə deyirəm ki, onların əksər işlərini mən oxumuşam, gəlib bizə rəy yazmaq üçün. Bilirsiniz, mən üzr istəyirəm, bəlkə də ifadə yaxşı çıxmır. O yazıların əksəriyyəti bulvar qəzeti səviyyəsində olsa belə, çox tez müdafiə olunur və onların deyək ki, vaxtdan keçməsi sürətlə gedir. İllərlə vaxtdan növbə gözləyən alimlərimiz var ki, o imkan dediyiniz kimi həddən öz zəhmətilə yazır, qoyur ortalığa və sadəcə oraya getmir. Mən özüm Rəbiyyət xanım Aslanovaya Elmi Şurada bir dəfə müraciət eləyib demişəm ki, axı bu belə olmur. Da siz bilirsiniz ki, bu iş yaramır. Siz bilirsiniz ki, bu adam əziyyət çəkir və vaxtda bunu gecikdirəcəklər, illərlə gecikdirəcəklər. Rəbiyyət xanım söz verdi, yaxşı deyəcək. Mən yenə də deyirəm, sadəcə olaraq bilirsiniz, elmə gəlməməkdə öz pis nümunəmizdən o uşaqları elmdən qaçırdırıq. Nazim müəllim, çox üzr istəyirəm. Mən çox üzr istəyirəm. Neft Akademiyasını qutaran tələbə 10 nəfərin üzərində mən özüm müşahidə aparmışam. Yaxşı oxuyan uşaqlarda hamısı da yaxşıdır. 5-i ümumiyyətlə savadlı uşaqlar idi. Bugün həmin 5 nəfər uşaq mağazində qalbasa satır və yaxud da tükənlərə parfümeriya paylayırlar. O bir 5 nəfər, hansı ki onların özləri də etiraf edir ki, bunlardan kifayət qədər aşağıdırlar, onların hamısı neft şirkətində işə düzəlir. Bu uşaqlar ərizə yazdılar. Bu uşaqlar neft şirkətinin prezidentinə yazdılar. Kimə gəldi? Heydər Əliyev fonduna qədər məktub yazdılar və məktubun cavabı o zavoda, bu zavoda göndərilər. Neft emalı zavodunda bir dənə qadın oturur, gəlir, deyir ki, evində otur, sivini ver, hava xəsəsən çağıracaq. İllərlə də çağıra yox. Məktubu göndərdiyiniz, Nazim əmin, çox xaşıdır. Məktubu göndərdik. Mən özüm dəfələrlə məktub göndərmişəm də, bu İslam ölkələri ilə əlaqədir, çıxan kitabların özü bir böyük İslam ölkələri üçün hədiyyədir, bunu eləyin dövlət səviyyəsində, mən heç bunun dalında pul ummuram, sadəcə əməyim geçsin, mən bunu görüm, bu sevinci mən ölməmişkən yaşayım, onu istəyirəm. Məsələ budur ki, cavabı göndərirlər elə həmin institutun direktoruna, o mənim dalımda dursaydı, mən sizə niyə yazırdım? Bax, bəla budur, fırlanma, dövr etmək. Bayaq İqbal mənim danışanda siz əlavəniz. Gənclər elmə niyə gəlmirlər? Bu doğru sualdır. Bir tərəfdən də mənə elə gəlir bir sualı biraz genişləndirsək, elmə gələn gənclərə nə cür qarşılayırlar? Bu sual da vardı yəni. Biraz, məsələn, bu gün elmə, yəni alim olmaq üçün gələn çox sadə gənc tanıyıram mən. İşimlə əlaqədar olaraq, nə bilim, belə söhbətlərdə orada, burada tanıdıqlarım arasında. İndi bilirsiniz, ayın 30-una qədər, yəni düyənə qədər bu müraciətlərin vaxtı vardı, sonra uzatdılar ki, bu oktyabr ayının 15-nə qədər vaxtı uzadıblar, çox gözəl ki, gəlsinlər. Amma gəlirlər və gəlirlər, baxırlar ki, yer dolubdur. Dolub kimlə dolubdur? Sizin dediklərimiz kimin? Kimin imkanı varsa, ya özü, özünü oraya yerləşdirib ki, məsələn, bu günləri mən filan vəzifədə seçildim, filan yerə vəzifəyə qoyuldum, filan əlimə bu qədər pul gəldi, artıq filan oldum. Öz maddi və mövqe imkanlarına istifadə edib, ya özü, ya oğlu, ya qızını gətirib artıq oraya oturdub. Alimliyi də alım pulu. Artıq onun alimliyi yeri. Buradan gənc istedadı gəlir, qapını döyür, deyirlər yerimiz doldu, getdi. Bu gələn ili gözləyir, saçına biraz ağ düşür, gələn il gəlir, yenə eyni cavabı alır. O bir il yenə. Yadınızdadırsa siz bilməzsiniz, amma biraz yaşlar xatırlayır. Rəhmətli Heydər Əliyev, o vaxt Mərkəzi Komitənin birinci katibi olanda məcbur oldu. Bu barədə sərt bir çıxış elədi. Hətta o qoy ədalət zəfər çalsın deyə literatur qəzetə çap olundu. Dedi ki, belə baxırıq, məsələn, Raykomun oğlu gedir, Medinusta girir, o belə girə bilmir. Sonra həkimin oğlu gedir, həkim olur,
o bir müəllimin oğlu ola bilmir. Bu ədalətsizliyi bərpa eləmək istədi, çox çalışdı, müəyyən qədər də nail oldu. Amma indi belə çıxış gələk, Heydər Əliyev təşkilər bir də qoy ədalət zəfər çalsın deyə bəyanat mı verməlidir? Bax, bu Heydər Əliyev deyənlər ki var, yaxalarına nişan vururlar, başlarının üstünə Heydər Əliyevin portretini vururlar. Bu ara baxanda heç utanmırlar. Heç qızarmırlar ki, biz Heydər Əliyev irsinə bu qədər xəyanət edirik. Ən az alim olmağa da qadağa qoymuşdu. Məmur ola bilməzdi. Raykom katibi müdafiə eləyə bilməzdi. Amma indi maşallah. İcra hakimi hamısı var ki, onda qeyd eləmək lazımdır. Elmin içərisində təbii seçim var. Və bu təbii seçim bilirsiniz nətərdir? Alimlər bayaq biraz bundan öncə söylədi. Alimlər alimlik insanın daxilində olmalıdır. Elm odun daxilində olmalıdır. Və təbii seçim xalq onu artıq bilir kim alimdir, kim alim deyil. Bizim institutda təhsil aldım, yəni Ukraynada, orada bir bizim mənim elmi rəhbərim həmişə bizə deyərdi. Ali attestasiya komissiyası sadəcə olaraq sənin alimlik dərəcəni təsdiq edir. Amma xalq onu tək qiymət vermir. Xalq onu bilir ki, sən alim, sən alim deyilsən. Bəs yəni, xalqa çatdırma yolları bugün necədir? Alimin hasantı mı sadədir. Çox sadədir. Onun öz əməkləri xalqa gedib çatır o. Sadəcə olaraq bu insan Azərbaycanda sizin dediyiniz o müəyyən bir neqativ hallar varsa, var. O neqativ halları cəmiyyətdə hamı bilir. Yəni o da bilir ki, kim həqiqi alimdir, kim həqiqi alim deyil və ona da o münasibət dəyişir təbii ki. Elmə münasibət dəyişmir. Sadəcə olaraq o insanın öz səviyyəsinə münasibət dəyişir ki, sən hər hansı bir ambisiya görəsən bu elmə gəlibsən ki, sən özündə bir diplom alasan. Buna da cəmiyyət gözəl qiymət verir. Sadəcə olaraq hər şey dövlət şərait yaradıb buna. Dövlət yaradıb ki, dövlət proqramları var. Bax, bir dənə sizə bir sual verim sizə. Dövlət təşkilatlarının hamısında layihələr var. İnkişaf proqramı layihələri var. O layihələri inisiativ eləmək, Azərbaycanca desə, yəni onları generasiya edib, hansı bir elmlər akademiyasına müraciət edib ki, gəlin bircə bu layihəni həyata keçirək. Yəni, elmlər akademiyası tək dövlətin büdcəsindən bəhrələnməməlidir. Elmlər akademiyası eyni zamanda dövlətin digər təşkilatlara ayırdığı layihələrdən bəhrələnməlidir və elm bu sürətdə, bu xanımın dediyi kimi, xanım onda 50 manat yox, onda 1000 manat alacaqdır. Niyə görə? Çünki onun elmi digər dövlət təşkilatlarında tətbiq olunur və onun elmin bəhrəsi yan gedib. Ona şərait yaradılıb, elmlər namizədi olub. Artıq indi elmə gəlmək üçün, bax, o iki körpü qurulmalıdır. Layihələrlə, dövlətin büdcəsindən layihələrlə, o elm arasında. Mən üzr istəyirəm, müəllim. Çox üzr istəyirəm. Siz deyəsən, Ukrayna ilə bağlı danışdınız. Deyirsiniz ki, layihələr var. Mən də biləyəm var. Amma layihələr bir qrupa da var. Yox, Azərbaycanda var. Azərbaycanda daha çoxdur. Xaricdən çoxlu pul qoyurlar. Hamısı elə. Bunu ora buraxmırlar. Bu adamı mənə buraxmırlar. Bir qrup adamlar var. Niyə buraxmırlar? Xanımı niyə buraxmırlar? Xəbərimiz yoxdur orada hardadır. Bax, mən bir dənə sual verim. Tətbiq riyaziyyatı ilə bağlı mütəxəssislər bu dəqiqə çox belə ehtiyac duyulur. Tətbiq riyaziyyatı, yəni kompüter texnologiyasına bağlı olduğuna görə. Mən yenə deyim, günah xanımın günahı deyil burada. Günah dövlətin də deyil, günah. Günah o, deməli, menedjer lazımdır ki, yəni bir, nə dedilər, o ideya generasiyasını eləyən adam lazımdır ki, həmin o təşkilatda onu çıxardıb elmə yapışdırsın ki, desin ki, Elmlər Akademiyası, gəl məndən bu işi görə və onda o xanım avtomatik gedib orada oturacaq. İbam əlim, icazə verin, mən burada daxil eləyim. Elmlər Akademiyası dinləsin, gedib qapı-qapı düşüb təşkilatlardan, deməyəcək ki, gəl bu işi mənə. Yox, düz dedi ki, siz biraz Ukrayna ilə bağlısınız. O Ukrayna tərəfi sizə çox toxdaqlıq verir çıxışda. Çox. 100-100 çıxdı. İndi icazə verin, mən sözümü deyim. Biz tam buradayız. Bəlkə mən də Ukraynada və yaxud da Dubayda və yaxud haradasa Misirdə dərs deseydim, sizin qədər elə çıxar. Amma bizim yanan yerimiz özdən də keçib o yana. Ona görə biz bunu deməliyik. Deməliyik də ona görə ki, biz vətənimizi sevirik, xalqımızı sevirik, respublikam. Yəni ki, ona görə deyirik ki, eşidin, bu sahəyə fikir verin. Təsəvvürünüzə gətirin ki, mən nə Azərbaycan nəzəriyyəsi, yəni şərt nəzəriyyəsini yazdığım halda bizim gözəl ali attestasiyası qərar çıxartdı ki, mən əsərimə Moskva rəyi verməlidir. Mən Avropa nəzəriyyəsi yazmışam.
Çünki məni uzaqlaşdırdılar. Mənim param yox idi. Məni qəşəkçi uzaqlaşdırdılar ora. Təm tələsik getdim. O anda bir 350 səhifəlik işi də terminologiyanı 15 günü oturub rus dilinə tərcümə elədim. Getdim orada gürültü ilə bu Qazaxıstanın səfirliyi də məni heç buraxmırdılar. O səfirlikdə kimsə müdafiə elirdi. Durdum o qıza iradlar tutdum. Hətta onlara dedim ki, vı qvarici v Azərbaycan nət nauki. A ya думаю, что вся Москва слушает Казахстану. Нет науки. Başladı 40 nəfər mənə sual verməyə. Məni dayandıran da erməni qadını idi. Onu yerlə yeksan eləyib, mənə qol çəkdirdilər, buraxdılar. Nəyin hesabına getdim, gəlib. Bağımı satdım. Bağımı satdım, getdim. Deyirsiniz ki, biz nələrisə qurmaq. Verə-verə gedirik. Üç otaqdan ikiyə keçirik. Bağımızı satırıq, gedirik. Amma yenə də deyirəm. Deyə bilərəm mi? Deyin. Mən bu orta məktəbi qutaran illərində əlimə bir balaca kitab keçmişdi. Bu Pierre Curie ilə Marie Curie'nin həyatındanıdır. Bəli. Maraqla oxudum, mən fizikanı çox qəşəb bilmərəm. Belə ümumi məlumatım var. Amma o fiziklərin həyatında bir epizod heç yadımdan çıxır. O Pierre Curie ilə Marie Curie bir tədqiqat üzərində aparırlar. Bu şeydə, bu atom filan onlar üzərində. Pulları olmur. Dediyiniz kimi layihələrə pul xərcləsinlər, eləsinlər. Bunların bir uşağı varmış, sonra o da professor, olur, akademik olur, nə olursa. Demin ki, uşağı satdı. Tarsın Ali Gülev telefon xəttində deyil. Bunların qazandığı o qızıldan olan medal uşağın əlində oynamış. Bunların heç yadına düşmürmüş ki, o qızıldır, onu aparaq satar. Elmi o qədər alüdəydi. Bəlli mi? Biz yəni o cür xırda detallara girmiyoruz. Yox, xırda deyil. Gəlin Rasim müəllimi dinləyək. Proqramımızı Rasim müəllimi dinləyək. Rasim Əli Quliyev, Milli Elmlər Akademiyası İnformasiya Texnologiyaları İnstitutunun direktoru. Xoş gəlmişsiniz, xoş gördük sizi proqramımızda Rasim müəllim. Alo. Hamınızı salamlayıram, hörmətli ekspertlər, hörmətli aparıcım. Bizi dinləyir, bizi izləyirdiniz proqram boyunca. Bəli, izləyirdim, bəli. Mən minnətdaram bu verilişə görə. Doğrudan da çox aktual məsələləri siz dilə gətirirsiniz, səsləndirirsiniz. Və bu qeyd olunan problemlərin hamısı çox böyük tutuma malik olan elmin inkişafına dair milli strategiyada öz əksini tapıbdır. Və bildiyiniz kimi Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyev 2009-cu ildə belə bir sənəd qəbul edibdir və bütün problemlər, gənclərin problemləri, elmin digər problemləri həmin sənəd öz əksini tapıbdır və müvafiq qurumlar artıq bu işləri həyata keçirmək üzrədir. Eyni zamanda Milli Məclisdə bilirsiniz ki, elm haqqında qanunun müzakirəsi gözlənilir. Amma onu da qeyd etmək istəyirəm ki, burada səsləndirilən problemləri iki qrupa bölmək olar. Biri var ki, obyektiv problemlərdir, ikincisi isə subyektiv problemlərdir. Çünki orada bəzi negativ, belə deyək ki, xarakterli demək, məlumatlar da səslənildi. Bu artıq bilirsiniz, hər hansı bir kadrın problemidir, hansısa bir təşkilatda olan o məmurun problemidir ki, bunları belə etməklə elmə ləkə gətirirlər. Və elmin özü də bilirsiniz ki, cəmiyyətin özünün sosial-iqtisadi sıralarının biri kimi cəmiyyətin bir hissəsidir. Yəni, ümumiyyətlə elmin problemləri dedikdə bütün elmləri bir çətir altında eyni problemə aid etmək olmaz. Və bilirsiniz ki, zamandan asılı olaraq bu və ya digər elmi istiqamətə də münasibət müxtəlifdir. Ona görə də elmin özünü, belə deyək ki, o pul qazanmaq ayıb kimi qəbul etməyi də qəbul etməyin. Çünki elmin özü artıq bütün aparıcı ölkələrdə, inkişaf etmiş ölkələrin iqtisadiyyatının əsas dayağına çevrilir. Biliklər iqtisadiyyatı formalaşır, biliklər cəmiyyəti formalaşır. Yəni, o elmin verdiyi məhsullar artıq cəmiyyətdə o aparıcı məhsullara çevrilir. Ona görə də Azərbaycanda da informasiya texnologiyasının tətbiq olunması, informasiya texnologiyasının formalaşması intellektual əməyin reallaşdırılması üçün çox gözəl zəmin yaradıbdır. Artıq elə bir peşə yoxdur ki, intellektual əməyi nəzərdə tuturam ki, o kompüterin istifadə eləməsin. Ona görə də bütün bu məsələlərin hamısı o bazar iqtisadi yönümlü olmalıdır. Yəni, elmi nəticələrin özləri artıq bazarda reallaşdırılma imkanları olmalıdır. Düzdür, bəzi elmlər var ki, humanitar elmlərdir, fundamental elmlərdir, onların innovasiya perspektivləri yoxdur. Rasim müəllim, Nazım müəllim sual verir sizə. Deyirəm, bazarla siz o müqayisə edirsiniz, çox gözəldir. Amma humanitar sahələr var, məsələ deyə, tarix, ədəbiyyat, dil, fəlsəfə və s. Bunlar bazarda nə satsınlar? Azərbaycan ədəbiyyat məsələsi nə olacaq Azərbaycanlıdan başqa?
Rasim müəllim, təşəkkür edirik. Zamanımız çox az olduğu üçün mən istəyərdim əslində Rasim müəllim kimi dəyərli alimlərimiz də burada iştirak eləsin. Amma təəssüf ki, bizim zaman buna imkan vermir. Çox sağ olsun bizə qoşuldu, fikirlərini dedi. Zamanımız az olduğu üçün mən istəyərdim ki, hər biriniz həm bütün burada danışdıqlarımızı ümumiləşdirib yekun söz olaraq həm öz fikirlərinizi də nöqtələyək və tamaşaçılara. Mən bir dənə deyim ki, bax Gövhər xanım burada gəlməsə də uzun müddət mən həmin Şərqşünaslıq İnstitutunun müdafiə, yəni müdafiədən əvvəl seminarın rəhbəri olmuşam. Kadrları çox gözəl seçir. Müdafiə edən uşaq özü öz səyi ilə gözəl əsərlər yazır. Özü mənə deyirdi, əgərləri sən və səndən işləyən üzvlər bir layiq olmayan bir insanı keçirdərsinizsə və mən onu bilərəmsə, yəni elm barədə də dəfələrlə bu adam televizorda çıxış eləyib, elmin arxasında durub. Ona görə də mən də həqiqətən təəssüf eləyirəm ki, onun burada iştirak eləməməyi hamımızın ziyanına oldu. Eyni zamanda da heç ona görə də mən yaxşı hesab eləmədim. Mən də deyilənlərə belə yekunlaşdırdım. Bilirsiniz, çıxış eləyən yoldaş dedi ki, hansısa məmurun günahından elimiz müəyyən mənada axsayır və haradasa çətinliklə rastlaşır. Aydındır, bir ayın fikirləşdim ki, muğamı inkişaf etdirmək üçün mütləq Heydər Əliyev fondu ilə əl düşməlidir. Ona görə şəxsən buradan təbii, səmimi bir arzu ilə, bir istəklə istəyirəm, müraciət edirəm. Belə gənc ziyalılarımızın inkişaf etməsi, maddi durumların yaxşılaşdırılması, heç olmasa həyat eşqlərinin gücləndirilməsi üçün deməli bir dənə aparacaq, müraciət edəcəyimiz, qibləgah saydığımız bir ocaq var, o da Heydər Əliyev fondudur. Hər halda Mehriban xanıma müraciət edək ki, elmə bir qayğısını göstərsin. Muğamı inkişaf elədirdiyi kimi evimdə gənc alimlərin bu elmi. Çünki elmsiz cəmiyyətin sabahı yoxdur. Təşəkkür edirəm. Özü şəxsən özü eləsin. Şəxsən özü baxsa bir nailət olacaq. Başqasına tapşırmaq xeyir yoxdur. Söz kimi deyərdim ki, çox xahiş edirəm mən hamıdan, xüsusilə də bizim öz elm adamlarından ki, gəlin indi məni küstürdülər, mən haradasa artıq uzaqlaşıram bu elmdə. Məndən sonra gələn gənclərin qayğısına daha çox qalsınlar, onları qoruyub saxlasınlar. Biz də mən də çox, həqiqətən çox üzüldüm, küstürdülər, biz belə nikbin, bədbin istəməzdim yekunlaşdıraq bədbin notdan, amma məncə ümidsizləşməyin, ümidsizliyə qapılmayın. İqbal müəllim, qısa zamanımız qalıb, buyurun. Mən elə gəlir ki, biz bu elmlə istehsalat arasında bir körpü yaratmaq üçün düşünməliyik bu istiqamətdə. Yəni, elmi saxlamaq üçün, elmi, yenə deyirəm, təkrar edirəm, elmi yalnız Elmlər Akademiyası, yalnız dövlət yox, elmi istehsalat da saxlanmalıdır. Ona görə bu əlaqələr olmayana kimi elmi nəticələrimizdən bəhrəsi olmayacaq və elmi dəstəkləmək üçün də vəsaitimiz. Təşəkkür edirəm. Nazım Əndə, ikinəsiz vaxtdansa, siz buyurun. Öz ixtisasıma görə biraz bu məsələyə baxmaq istəyirəm. Hər şeyin əxlaqı, hər şeyin qaydası qanunlu olduğu kimi, yəni davranış qaydası olduğu kimi, elmin də əxlaqı var və bunu əxlaq sonrasında müəyyənləşdiriblər. Mən çox arzu edərdim ki, bizim elm xadimləri bu əxlaqı qaydalara əməl etsinlər. Hamısına aid deyil, bəzilərinə aiddir. Elm deyil, bizim o el sözü var da, deyil, ağaç bar gətirdiksə başını aşağı salar. Amma baxırıq, bəzən elə görür ki, insan elm artıqsa burnunu yuxarı qaldırır. Bu yuxarı qaldırmaq aşağılara qarşı olur və onları bir növ özünə aşağı görmək olur. Tələbələri ondan narazı olur. Qohum əqrəbalara da narazı olur, dostları da. Bir sözdən cəmiyyət narazı olur. Cəmiyyət narazı olur. Ona görə... Siz deyil, burnu belə tutun. Görməsinlər ki, elimsizdir. Yox. Onun elmdən xəbəri yoxdur. Şübhəsiz. Ona görə mənim ən böyük arzum alim nümunədir. Xüsusilə universitetlərdə nümunədir. Alim tələbəsindən pul almasın. Aydın. Ondan maddi şey istəməsin. Və son bir sözüm. Başlayan Müəllimlər Günü gəlir. Müəllimlər hamısını Müəllimlər Günü münasibətilə təbrik edirəm. Sabah beş olmaz. Anlam nəzərdə tutulur. Mən deyirəm ki, Aşıq Ələsgər həmişə bu boyda oxuyub deyir, mən bir savadam. Bütün bizim savadlı Nizamidir, Füzulidir, deyirlər bir savadıq. Çünki niyə? Savadları çoxdur, kamil insanlardır. Bu gənclik deyəndə bir axar yadımıza düşür. Dəniz, bulaq, sel, fitri istedadı olan gənclə adi gəncin arasında fərq qoymağı bacarsınlar və sizin bu gözəl verilişinizin, bu gözəl alimlərin iştirakı ilə olan təkliflərinizin xoş rezonansını eşitək. Təşəkkür edirik. Çox sağ olun ki, gəldiniz. Hörmətli tamaşaçılarımız, zamanımız çox azdır. Ona görə də burada çıxışlar doğrudan da aqressiv qarşılamayın. Bu tam vətənpərvərcəsinə, tam sevgi ilə dolu əslində bir çıxışlar idi. Hər qonağımız da çıxışında dedi ki, biz ölkəmizi sevdiyimiz üçün, millətimizi sevdiyimiz üçün, insanlarımızı sevdiyimiz üçün bu çıxışlarımızı eləyirik ki, məhz nələrsə hər
hər birimiz xırda faydamız olsa cəmiyyət üçün, dövlət üçün, bu bizim doğrudan da vəzifəmizi, borcumuzu yerinə yetirməyimiz deməkdir. Gələn həftə görüşmək ümidi ilə, hələlik.